Sizin bu oruçluk bayramında, bu Ramazan günlərində gəldik sizi başa çəkək, bir maraqlana, bir kiçicik sovqat gətiriblər, bax bu gözəl Afər müəllimlə, Cəsarət müəllim, sovqat, heç bir əziyyəti yoxdur. Biləsiniz ki, bütün bu aksiyalar hamısı ölkə başçı, cənab prezidentin sizlərə olan diqqət və qayğısıdır, vətəndaşlara müraciət edib ki, həssas təbəqədən olan insanları görməliyik, getməliyik. Ona görə də nə sözünüz, qulluğunuz var deyin. Qulluq sahibi olasın, para qurban. Bizim bir də sözümüz odur ki, prezidentimiz sağ olsun. Bizə gözləm verdi, bizi yad eləyibsiniz. Sağ olun, xala qurban, bizi yada salıbsınız, bizə padarka gətiribsiniz. Çox sağ olun. Allah bizim prezidentimizin canı sağ olasın. Allah onun balalarını saxlasın. Allah ona belə kömək olsun. Bizi kimi qocaları yada salın. Allah sizin də canınızı salamat eləsin, hamımızın. Cənab prezidentin çağırışı ilə birbaşa sosial sifarişi ilə sizləri yad edir. Sağ olun, salamat qalın. Bugün biz artıq Masallı rayonun Qərəblər kəndində ikinci bir çətin, imkansız olan bir ailəyə gəlmişik. Yataq xəstəsidir, valideynləri dünyasını dəyişib. Biz ora sovqat gətirmişik Ramazan bayramı ilə bağlı. Salam mələki. Allah şəfanızı versin. Bizdən şəfa diləmək. Bilirsiniz ki, bu aksiyaların hamısı ölkə prezidenti cənab İlham Əliyevin birbaşa əhali üçün vətəndaşlara müraciət edərək bu cür addımların atılmasından irəli gəlib və bilirik ki, bu ana da yataq xəstəsidir. Siz də buna baxırsınız. Allah şəfasını versin. Sağ olun. Allah köməyin. Allah orucunuzu qəbul etsin. Biz gördüyünüz, bax bu şəraitdə yaşayan bir ailəyə, 6 uşaqlı bir ailəyə gəlmişik. Mən xəstəyəm. Mənim iynə dərmanım lazımdır. Onun uşağınız var. 5 dənə uşağım var, 5 dənə də oğlumun uşağı, 3 dənə də qızımın balası var. Bax bu evdə yaşayır, bizim evi uçub. Bunu ərzə verir icra hakiminə, hələ düzəltmir. Ev çökəcək üstümüz. Bu nümayəndə bizdə olur. Yalandan gəlirlər, hələ belə baxırlar. Çıxıb gedirlər də, da ürəm. Heç yana çıxa bilmirəm indi mən. Da gedə də bilməm, ürəm tutur. Yəqin ki, biz çəkiliş elədik, aidiyyəti qurumlar görər, söz vermirik. Mən sizin bir dənə imkan olsa, dərmanımız adımı alın, göndərin də. Mütləq, yəqin ki, icra başçısına da, icra nümayəndəsinə də deyərik. Afər bəy, Cəsarət müəllim, bunların dərmanlarını bizim, özümüzün, daxili dəstəyimizdən reseplərini alıb çatdırın. Cənab prezidentin tapşırığı ilə biz qapıları gəzib, siz ki, madamları axtarıb tapıb, bu Ramazan günlərində, oruçluq günlərində sovqat paylayın. Sağ olun. Sağ olun.